Salam, hər vaxtınız xeyir olsun. Deyirdiniz ki, üz baxım məhsullarınızı bizimlə bölüşün. Aldığım məhsulları istəyirəm sizinlə bölüşüm. Deməli bu retinoldur. Çox qəşəngdir. Bunu mən endirimlə 350 manata almışam. Ne yapıyorsun? Video çəkirəm də abi. Sen misin? 350 manata video çəkirəm. Qoy çəkim qurtarım. Hə, endirimlə bunu 350 manata almışam. Çox qəşəngdir, çox effektlidir. Qırışlar anında yox edilir. Yəni bu məhsulu mütləq alın, aldırın. Möhtəşəm effekt verir, üzü pürüzsüz eləyir. Və növbəti məhsulunu göstərim. Özü ne çekiyorsun? Üstüne atamsın. Bir anda video çəkirəm. Dedim şöyle çıkarlarsan değil mi montajını? Onun özü ne çekiyorsun sen? 500 manat idi, 350 manat almışam endirimlə. Və yaxşı videoda şey eləmə, video çəkirəm. Hə, qızlar, deməli bu isə mənim üz yuma gelimdir. Çox qəşəngdir, həqiqətən möhtəşəmdir. Bunu isə indi təzədən gərək çəkim. Qızlar, deməli bu isə mənim üz yuma gelimdir. Mən bunu endirimlə 150 manata almışam. Həqiqi 150 manat ne diyorsun? Sen diyorsun? Sen tam canlanı diyorsun sen. yox, endirimə düşüb. Bir de 150 manat üzüme geliyor. 50 qəpiklik bir manatlık sabundan alıp yağmıyor yüzümüz. Dede baba. Babi, qoy videomu çəkim də xahiş eləyirəm. Çıkartarsan da montajda. Ben hesaplamıyorum. Sen səhər səhər az zaman az vaxtım gözlə. Belə bunlar orijinal məhsullardır. Hə qızlar, 150 manata bu üz yuma gelini almışam. Çox qəşəngdir. Və bir də qızlar makiyajı təmizləmək üçün belə gidrofil yağı almışam. Bunu isə endirimlə 70 manata almışam. Hidrofor yağı ne yağı bu? Hidrofor yağı ne? Nasıl seçsin? Hidrofor yağı. İmkan ver videomu çəkim. Susun, əsas nədir? Hə, və qızlar belə bir nəmləndirici krem almışam. Bu çox gözəldir. Çox qəşəng üzü nəmləndirir. Bunu isə endirimlə 185 manata almışam. Sarı diyorsan 20 manat var diyorsun. Toplamış 4 tanesi. Kredit kartımdan çəkmişəm də, kredit kartı ilə Kredi almışam. kartı başa düşürsən, kredi kartı bu. Nemlendirici, nemlendirici, üzü yuzu, belə şeyler olur. Ne? Suyu vursan üzü özün nemlenir de. İcazə ver videomu çəkim, xahiş edirəm səndən. Hə. Qızlar, bu çox möhtəşəm bir kremdir. Yəni üzünü çox qəşəng nəmləndirir. Yəni orijinaldır. Və növbəti məhsulum isə bu isə serumdur. Üzdəki məsamələri yığır. Bunu istifadə eləyənlər, bunu düz bahalı məhsuldur, amma yəni istifadə eləyənlər bunun effektini bilirlər. Effektini bilirlər, çünki effekt Bilmeyecek kadar pahalıdır. Yani o sənə deyirdim. Bunu deyəmirəm. Yani, yani 350 manatdan da bahalıdır. Yox, belə deyil. Bu serumdur. Çox qəşəng bir serumdur. Və bunun isə qiymətini deməyəcəm. Demək istəmirəm qiymətini. Özünüz zaten bilirsiniz bunun qiymətini. Və növbəti bu krem isə qızlar, günəş kremidir. Mütləq Lokma. mütləq imkan ver bir dənə videomu çəkim də. Günəş kremi çəkmədən üzümə evdə Senin de olmadı. hansı? Hansı? Bunun? Neysə ki bunun qiyməti. Dün bu demiş yanımda infak oldu. Ne kadar veriyorsun? Sen sonuçta 20'den 30'dan bir şeyden bir. Güzel. 20 manata serum olur. Ay baba, orijinal deyil bunlar. 20'den yukarı ne var? 50. 100 manat. Nə oldu? Hə, qızlar, günəş kremi vurmadan evdən çıxmıram. Bu günəş kremi də bildiyiniz kimi orijinaldır, Koreya məhsuludur. Bundan əslində istəyirəm 2-3 dənə də alım evə atım ki, yayda daha yaxşı olacaq. Bunun da qiyməti 180 manatdır. Ben onun üstüne koyup bir de başımı değişerim. 180 manat krem olar. Kreditə götürmüşəm, hamısını kreditlə verirlər. Hə, qızlar, və sonra isə belə bir gözaltı almışam. Bir dənə video çəkdirmədin məni. Hə, qızlar, belə bir gözaltı almışam. O qədər möhtəşəmdir, o qədər möhtəşəmdir. Gözün altındakı demək olar ki, bütün qırışları götürür. Çox effektli. Ne olsun? Patinlik nədir? Hə, qızlar, belə sıxırsınız buradan. Bu da çox gözəldir. Bunun da qiymətini deməyəcəm. Zaten qoy videomu çəkim də. Bir dənə video Kaç çəkdirmədim. manat içeride? 70 manat. 70 manat. 5 manat sıxın olur. Söyle 5 manat. Onu istifadə edək gelmesin. İsraf olmasın. Və bunu gözün altına belə 30 dəfə istifadə edirlər. Almışsan da olmasın. Bu da pul ödəmişsən. 30 dəfə, Gəlsin daxil deyib, bilən sayın 5-6 milyon manat gətir. 5-6 də 30 dəfə gözün altına bu şəkildə masaj eləyirik. Çox qəşəng effekt verir. Məhsullar Bir çay gətir, sonra seçərsən. məhsullar orijinal olduğuna görə qızlar, çox effektlidir. Yəni üz baxım məhsulları Uşaq ki, qalacaq gözün içində dursun. Çay. Qızlar, hə, retinolu mütləq alın. Yəni bu çox effektli. Bir dənə video çəkdirmədim mənə. Qızlar, retinolu mütləq alın. Bu bitən kimi mən bundan yenə alacağam. Qiyməti düz dedin sən. Mən çıxardım. Çıxardım məni. Demişəm axşam hesabım gəlir. Qızlar, bu retinol 5-6 milyon manat sən. retinol bitən kimi bundan ümumiyyətcə hamısı sadəcə 2 ay gedir. Bunlar bitən kimi bunlardan yenə alacağam, yenə sifariş Niyə eləyəcəm. çay gətirdin? Nə hesabım vurursan?